Çempionat elə yeni başlayıb, yenə deyirəm, amma düzdür ki, tur keçib. Yəni komandadan gözlədiyimiz oyunlarla biz görənmirik. Amma yenə deyirəm, sezon yeni başlayıb. Yəni həvəsdən düşmək olmaz. Yəni bu birinci oyunlardır. Düzdür biz Simurqla Qəbələ ilə bir rəqib idi ki, Qəbələ ilə etsiz oynamaq olardı, amma Simurqu biz udmalıydıq belə götürəndə, yəni sastav oyunçuların seçiminə baxanda, hazırlığa baxanda oyun alınmadı belə götürək. Yəni oyunçuların özü də bunları təsdiq edir ki, oyunları alınmadı. Yəni yenə deyirəm, bununla da ruhdan düşmək olmaz. Yəni çempionat yeni başlayıb. Ona görə də fikirləşirəm, bundan sonra Inter oyunu gəlir, yəni daha güclü konsentrasiya olub, həmin oyunu hazırlaşmaq lazımdır. Yəni oynamaq lazımdır, heç netirilməyib, yenə deyirəm, iki tur keçib. Fikirləşirəm ki, əvvəldə ümidimiz böyükdür ki, komanda oyununda düzəlişlər olacaq, yəni komanda öz oyununu tapacaq. Yenə deyirəm, yeni kollektivdir, hər şey ola bilər. Müdaxilə də eləmirik rəhbərlik tərəfindən, hər şeyi buraxmışıq öz məşqçilərin üzərinə. Yəni məşqçilər də bugünkü gün baş məşqçisi də cavab deyil. Ona görə də fikirləşirəm ki, özləri öz işlərini bilirlər. Yəni hər bizi də Bakı Futbol Klubunda çalışırıq ki, hər şey professional dərəcədə düzəlsin deyənə. Ona görə də yəni rəhbərliyin müdaxiləsi bugünkü gün qeyri-mümkündür. Hər şey havalı olub baş məşqçinin üzərinə, yəni o cavab deyil. Komandaya ona görə ki, o qrupdur. Rəhbərlikdən nə asılıdırsa, bunun təlim məşqidir, oyuncu seçimidir. Yəni bunların hamısını məşqçi gətirir, qoyur bizim qabağımıza. Yəni dedikləri elə bir şey yoxdur ki, biz də o şeyləri eləməyək. Ona görə də fikirləşirəm ki, atvest məsuliyyətin böyük hissəsi baş məşqçinin öz üzərindədir. Düzdür, rəhbərlikdə də var məsuliyyət, böyük məsuliyyətdir. Amma birbaşa komandaya cavab deyil, baş məşqçidir. O cür də fikirləşirəm, ona imkan vermək lazımdır, işləməlidir. Yəni yeni başlayıb, heç netirilməyib. Bakı düzdür, qol da vurmayıb, amma Bakı qol da buraxmayıb. Ona cür də fikirləşirəm ki, bugünkü gün düzdür, nəticəmiz o qədər də gözəl dəyirdi. Oyuna da baxdıq, Simurqun oyunda heç oyun alınmadı. Futbol oynayamadıq, elə belə götürür ki, yəni hansısa bir necə deyim, ola bilər də oyunlar olur, ola bilər düzgün hesablamadılar rəqibin gücünü, yəni fikirləşdilər ki, rahat keçəcək, çıxacaqlar. Bizim bu komandalarda olur belə hansı bir şeylər. Hər halda ümid böyükdür ki, gələcəkdə komanda düzələcək. Yəni başlayacaq öz oyunları göstərməyə. Onu da bilməlidir ki, Bakı var. Yəni Bakı böyük Simurqdan oyundan əgər götürürlərsə, onlar çox yanılırlar. Yəni Bakı öz gücünü göstərəcək. Bakı yenə də çempionluğa kubok oynayır, yəni heç netirilməyib. Heç bir çaxlaşma klubda yoxdur, yəni nəsə bir şey. Bizə bəzi oyunçular lazımdırlar, yeni transferlərimiz var, danışmışıq prezidentlə. Yəni onları da həyata keçirmək, tam hələ komplektləşmə başa çatmayıb. Yəni 31-də kimi vaxtımız var onu da eləməyə. Çalışacaq o vaxta kimi bütün komplektləşmə işlərini başa vuraq. O cür də fikirləşirəm ki, tələsməyə ehtiyac yoxdur. Yəni zaman göstərəcək, ya biz düz yoldayıq, ya səhv yoldayıq. Fikirləşirəm ki, məşqçiyə də, oyunçulara da vaxt vermək lazımdır. Özlərini toparlasınlar və Bakı Futbol Klubunun uğurlara daşısınlar. O iki oyunçu, ikisi də orta mövqeyə olmalıdır. Ona görə ki, ortamız biraz zəifdir. Ona görə ki, düzdür, ucumçular qol vurur. Amma gərək orta kömək eləyək ki, ucumçu da qol vura. Yəni, ucumçu özünə şey yaradan deyil. Ona görə də fikirləşirik ki, orta sahəyə biz bir iki dənə oyunçu da alıq. Hər halda onlar legioner olacaq. Ona görə ki, yerli oyunçuları da görmürük elə hansı bir potensial ki, yerli oyunçudan götürək güclənmək üçün. Yəni özümüz biz bugün üçün Bakı klubunda 4 dənə, 5 dənə cavan yeni yetmələr var. O gün də gördünüz, Rəhmanda oynadı, Nurlanda. Zədəllərimiz var. Yəni bunların hamısı yola verilməlidir, necə deyim, yenə deyirəm, komanda toparlanmalıdır. Komanda özünə gəlməlidir, necə deyərlər. Elə bir faciəvi şey baş verməyib. Dediyim kimi, oyunçular da orta sahəyə. Əsasən orta sahaya ki, orta güclənməlidir ki, deməli arxamız var, qol buraxmırsa deməli zaşıdamız yaxşıdır. Amma qol vurmamağımız, o da nə ilə alaqədardır, yenə deyirəm, ortanın zəif oyunundan alaqədardır ki, orta oynamalıdır ki, ucumçuları da qidalandırmalıdır topla. Onlar da toplardan istifadə edir, bir neçə
moment yakalamalılar, onlardan birinin ikisinden realizavat eləməlidir. Ona göre de fikirləşirəm ki, yenə deyirəm, orta bizdə güclənməlidir. Bu gün Elvin Məmmədovda, Fabio'nda o gün yeri göründü ikisinin de meydançada. Yani ister istemez milliyin oyununda onlar zadalanmışdı. Potes zadalıydı, Aziz Alatasa zadalan dönübdü. Yani məcbur iduq Rəhman Nurlan, yani özümüz de gördünüz ki, heç zapasda da adam yok idi ki, dəyişəsi oyunun axarı dəyişmək için. O cürde fikirləşirik ki, bizim bu iki transfer mütləq lazımdır eləmək. Yenə deyirəm, Bakını fikirləşirlər ki, Simurgdan oynayacağını götürürlər. Böyük yanlışlığa yol verirlər. Hər komandanın elə oyunu ola bilər. Yenə deyirəm, hər bir komandanın başına elə bir şey gələ bilər. Bakı hələ yeni yığışıb, yenə deyirəm, yeni kollektiv yaradır. Mən fikirləşirəm ki, gələcəkdə yaxşı olacaq inşallah. Onlara zaman vermək lazımdır. Özləri oturub öz oyunlarına baxıb öz analizi. Yenə deyirəm, bizim heç bir qarşılacağımız yoxdur. Yəni bütün səlahiyyəti vermişik baş məşqçiyə. Yəni baş məşqçi cavab deydi. Ona görə də fikirləşirəm, onlara vaxt vermək lazımdır. Qabaqdan internet oyun gəlir. Yəni üçüncü oyundur görsədəcək. Mən fikirləşirəm ki, oyundan oyuna bizim oyunlarımız alınmalıdır Allahın köməkliyi ilə. Bu gündə olmasa sabah ona doğru gedirik. Hədəflər dəyişmir, bəli, hədəflər eynidir, həm çempionluqdur, həm kubokdur. Ondan da savayım Azərbaycanı Avropada layiqincə təmsil eləməkdir. Ən əsas məqsədimiz.